Ermənistan baş naziri Nikol Paşinyan son proseslər zamanı 5 lidere zəng vurub. Maraqlıdır ki, həmin şəxslərin arasında Rusiya prezidenti Vladimir Putin yoxdur. Məsələ ilə bağlı Global Info Az'a danışan deputat Elman Nəsirov söyləyib ki, Paşinyan təşviş içindədir. Buna başqa ad vermək olmaz. Səbəb isə əgər o bir gün ərzində 5 dövlətin siyasi lideri ilə Fransa, Almanya, Gürcüstan, İran və ABŞ dövlət katibi telefon əlaqəsi yaradırsa, regiondakı vəziyyətin gərginliyindən danışırsa, Azərbaycanı ittiham etməyə başlayırsa, həyəcanlı bəyanatlar verirsə, deməli, təşviş içindədir. Əslində isə Azərbaycanla şərti sərhəddə qoşunlar toplayan da Ermənistandır. Qarabağda erməni separatçılarını ruhlandıran da, Azərbaycana qarşı intensiv diplomatik və hərbi müstəvidə təxribatlar həyata keçirən də. Deputat söyləyib ki, Paşinyan İlham Əliyevin qətiyyətli siyasətçi və sözünün ağası olduğunu bildiyi üçün qorxuya düşüb, ölkə başçısı söyləyib ki, Azərbaycan heç vaxt separatizmin mövcudluğunu qəbul etməyəcək, ona dözməyəcək, bu da o deməkdir ki, separatizmə yox deyiriksə, deməli, onun məntəqəsi də ləğv edilməli, separatçılar harada özlərinə sığınacaq yaradıbsa, oralar da sıradan çıxarılmalıdır. Artıq Azərbaycan prezidentinin bu sərt mövqeyi, Blinkenlə danışıq zamanı bunu açıq şəkildə ifadə etməsi sözün əsl mənasında Ermənistanda qorxu, vahimə yaradıb. Paşinyanın telefon danışıqlarının mahiyyətini bu baxımdan başa düşmək olar. Nəsirov Paşinyanın Putinə zəng etməməsinin diqqət çəkdiyini deyib, Paşinyanın Rusiya liderinə zəng etməməsi anlaşılandır. Son günlər Rusiya-Ermənistan münasibətlərində gərginlik pik həddə çatıb, xüsusilə Paşinyanın bir gün gözümüzü açacağı ki, regionda Rusiya yoxdur deməsi, sentyabr ayının 11-dən 20-nə qədər Ermənistanda ABŞ hərbçiləri ilə birgə təlim keçirməsi gərginliyin olmasından xəbər verir. Eyni zamanda Paşinyanın xanımının Kiyevdə olması, Ukrayna hakimiyyətinə dəstək verməsi, Rusiya Xarici İşlər Nazirliyinin mətbuat katibi ilə Ermənistan parlamentinin sədri arasında yaşanan qalmaqallar və digər məsələlər onu göstərir ki, Moskva-İrəvan münasibətləri ən gərgin fazasına daxil olub.